Metro stansiyalarında sərnişini qatar yoluna yıxan, onun ölümünə səbəb olan məsələlərdən biri, bəlkə də elə birincisi sıxlıqla əlaqələndirilir. Metro stansiyalarında sıxlıq əsasən səhər və axşam saatlarında yaşanır, amma günorta saatlarında da vəziyyət qəlizləşir. Hazırda 1-ə 23 dəqiqə işləyib, metronun 28 may stansiyasına kifayət qədər axın müşahidə edirik və bu axın özünü əsasən platformalarda göstərir və beləliklə qatarlara minib düşmək qəlizləşir. Çox pisdir, pis vəziyyətdir. Minmək olmur, nə avtobusa minmək olur səhər-səhər, nə metroya minmək olur. Mən o sıxlığın dərdindən işdən çıxdım. Çox sıxlıq olur, adam ürəyi dayanır, adam ürəyi sıxılır. Nə qədər də olmasa qatışıqlıq yarana bilir də, ona görə. Müşahidə eləmirsən, bir-biri itələsinlər vaqon gələndə, tez mən minim. Buna görə də olur da, belə giririk, xalazad gəlir, arxadan itəliyir, nəvim belənsən. Bir-birini başa düşmürlər də, bir-birini başa düşsə bu problemlər də yaranmaz. Bir-birini başa düşməyən sərnişini ayrı-ayrılıqda başa salmaq, onları nəzarətə götürmək, yaxud da hər birinin sağ-salamat şəkildə vaqonlara minib düşməsini təmin etmək təbii ki, metro işçiləri üçün olduqca qəliz məsələdir. Amma bu qəlizlikdən çıxış yolu var, deyir mütəxəssislər. Məsələn, qatarla platform arasında ayrıca maneənin yaradılması, sərnişin sıxlığının müşahidə edildiyi ölkələrin metro stansiyalarında olduğu kimi. Platformalarda bir əlavə, belə deyək də, bir bariyerlər quraşdırılır. Hansı ki, ora metro gəlib platformada dayanandan sonra açılır, sərnişinlə minib düşə bilir. Yəni, mənə elə ki, bugün üçün sırf bu baxımdan ən təhlükəsiz odur. Hansı ki, orada artıq heç olmasa bunu bir neçə platforma deyə bilərlər. İndi aydın məsələdir ki, bu xərcdir, bunun hesab kitabı aparılmalıdır. Amma heç olmasa o dediyiniz 28 may ən çox, yəni sıxlığın olduğu hadisənin çox ola biləcəyi 2-3 stansiyada bunu quraşdıra bilərlər. Platforma qapısının quraşdırılması məsələsində Bakı metropolitenində artıq müvafiq araşdırma çoxdan aparılıb. Bütün məsələlərin həyata keçirilməsi üçün qiymətləndirmə aparılıb. Bilmək istəyirəm ki, yəni gələcəkdə Bakı metropolitenin planında varmı bizim qeyd etdiyimiz qapı məsələsi? Təbii ki, planlarda o mənada var ki, bugünün reallıqları nəzərə alınmaqla həmin sistemin quraşdırılması təbii ki, mümkündür. Mümkündür. Amma bu sistemlər maliyyə baxımından o qədər də ucuz başa gələn məsələlər deyil. Çünki ilk növbədə platformalar həmin stansiyalarda mütləq qaydada alt hissəsindən başlayaraq gücləndirilməlidir. Qatarın qapısı ilə platformada olan qapıların sinxron eyni vaxtda maniyyəsiz açılması sərnişin təhlükəsizliyinin daha bir vacib məsələlərindən biridir. Təbii ki, texniki cəhətdən digər məsələlərin hər birisi də qiymətləndirilməlidir. O ki qaldı, hazırda stansiyalarda əsasən pik saatlarda yaşanan sıxlığa Bəxtiyar Məmmədov bildirdi ki, vəziyyət ilk dərs günləri ilə müqayisədə xeyli düzəlib. Daimi düzəlməsi isə mövcud sərnişin sayı ilə təbii ki, qeyri-realdır. Gündüz Vaqifoğlu, Atababa Vəliyev, İTV Xəbər.